İsrail Müdafiə Qüvvələri Qəzza zolağında bir məktəbin sinif otağında Həmas tunelinin girişini aşkarlayıb. Bu barədə ordunun mətbuat xidməti məlumat yayıb. Qəzzanın mərkəzindəki Sucaya məscidinə aparan tunelin girişi şəhər məktəblərindən birinin sinif otağının içərisində yerləşir. Həmas məktəbləri uşaqlar üçün təhlükəsiz yerlərdən terror sığınacaqlarına çevirib deyə ordunun mətbuat xidmətinin X sosial şəbəkəsində dərc edilən bəyanatında bildirilir. İsrailin blokada altındakı Qəzza zolağına havadan, qurudan və dənizdən hücumları isə davam edir. Bugün Deir Bəlah bölgəsində hava hücumları zamanı çox sayda adam həyatını itirib və yaralanıb. Əksəriyyəti uşaqlar olan yaralılar Əqsa şəhidləri xəstəxanasına çatdırılıb. Anklavın cənubu və mərkəzi də yenidən bombalanıb. Təkcə Xan Yunisdə yaşayış evlərindən birinə endirilən aviya zərbə nəticəsində 10 nəfər həlak olub. Sakinlər baş verənlərdə Amerika Birləşmiş Ştatlarını ittiham edirlər. Silah göndərən Amerikadır. Döyüş gəmiləri 20 ildə Qəzzanı mühasirəyə alır. Bu silahlar və raketlər Amerikada, qərb ölkələrində istehsal olunub. Çünki onlar gəncləri, uşaqları, qadınları və qocaları öldürməkdə İsraili dəstəkləyir. Allah yardımcımız olsun. Amerika BMT-də və hər yerdə atəşkəsə veto qoyur. Bu veto Amerika silahları ilə gecə-gündüz atışmalarda öldürülən insanlara qarşıdır. İsrailin hərbi əməliyyatları nəticəsində Qəzza zolağında son 24 saat ərzində azı 310 fələstinli həlak olub. Bu barədə Əl Cəzirə telekanalı BMT-yə istinadə məlumat yayıb. Yeri gəlmişkən, Qəzza zolağının şimalındakı Cəbəliyə qasqın düşərgəsindəki bazar meydanı kütləvi məzarlığa çevrilib. Fələstinlilər hücumlarda həyatını itirənlərin meyitlərini küçələrdəki boş ərazilərdə basdırmağa başlayıblar. Qəzzalı qaçqınların düşərgəsində çevrilən Rəfah şəhərində də humanitar böhran davam edir. Qızım asma xəstəsidir, köməyə ehtiyacı var. Gecələr qəbul etdiyi dərmanlara ehtiyac var, amma onları hardan ala bilərəm? Qızım üçün heç bir müalicə forması yoxdur. Kimsə qızıma və mənə kömək eləsin. Bundan artığını istəmirəm. Xavər Əliyeva, İlkin Əli, ASTV Xəbər.